mənim əziz vətəndaşlarım, hamınızdan xahiş edirəm ki, dünya birliyindən xahiş edirəm, bütün Azərbaycanlılardan xahiş edirəm. 30 ildir biz çöllərdə yaşayırıq. Qaşqın düşəndən, qaşqın düşəndən 5 rayona dəyişilmişik. İndi mən vətənimi istəyirəm. Neynək? Ev tikə bilmir, ev verə bilmir, köməkdarlıq eləyə bilmir. Ali baş komandarımızdan xahiş edirəm, bütün dünya birliyindən xahiş edirəm, Azərbaycan xalqından xahiş edirəm. Əyəm ki, tikməyə fondda pulu yoxdur, gücü çatmırsa torpağımız alsın. Belə yaşamaqdandırsa, ölmək hamıdan yaxşıdır. Mən 2 aydır torpağım uçub, evim uçub gəlib, mənim 5 dənə ərzam var nazirlikdə. Heydər Əliyevin fonduna da ərzə yazmışam. Gəlib kəmsiyə baxır, gedir necə uşaq alladasan. Deyir, hə, böyün gələcək, qərəl veriləcək, səhər veriləcək. İndi lazım olan yer harasısa, mən müraciət eləmişəm. Yaxşı, harada varsa deyin, orada müraciət eləyim. Başqa yolum yoxdur. Ya vətənim alınsın, ya mənim bu qara günün bir tərəfə çıxardım. Qabaqdan qış gəlir, bu yayı ağacın altında keçmişəm. Sizdən artıq dərəcədə xahiş edirəm. Ay Azərbaycan xalqı, ayağa durun, Qarabağımızı azad eləyək. Vətənləri işğaldan azad eləyək. Heç kimdən köməkdarlıq istəməyək. Gedib öz vətənimizdə özümüz ot otlayıb, özümüzü dolandıracaq. Heç kəsdən heç nə istəmirik. Təşəkkür edirəm anam. İndi anamın yaşadığı uçan daxmasın mən sizə göstərim kadrlarda. 5 aydan çoxdur, hər bir yerə müraciət olunubdur. Yəni, 5 aydır müraciət olub ki, qəza şəraitindədir ki, bir aydan ki, uçubdur. Yəni, uçub, bütün yerlərdə müraciət olunub. Yəni, Heydər Əliyev fondundan belə hər yerə müraciət olunub. Heç kəs baxmır, heç kəs maraqlanmır. Bu şəraitdədir. Bu şəraitdə bura heç kəs maraqlı deyil. Yəni, burada qaşqın deyəndə insandır. İnsan burada yaşamaz. Biz amma məcburi şəkildə torpaq istəyirik deyən, məcburi şəkildə burada yaşamışaq. Bugünə kimi, indi bugün də bu vəziyyətdədir. Mən Heydər Əliyev fonduna müraciət eləmişəm, videosu da var, zəngdə eləmişəm, baxılmıyıb, heç bir cavab vermiyib, bütün komitə gəlir, baxır, gedir. Hətta bu dövlət bir dənə çadırı bu qaçqın ailəsinə vermiş, heç olmasa çöldə qalmayaq. Odur ki, mən bunu bütün sosial şəbəkələrdə, bütün o kanallarda yayımlamağı özümə boş biləm. Təşəkkür edirəm öncədən dəyərli izləyicilərimizdən. Bizə vətən lazımdır. Mümkünsə birləşək, vətənimizi azad eləyək.